5 il ümidlə yaşamaq olardı ki, bu hakimiyyət Qarabağı azad edəcək. Bu yöndə nəsə bir önəmli adımlar atacaq. Beynəlxalq situasiyanı o vəziyyətə gətirəcək ki, dünya birliyi bir mənalı şəkildə bizim haqlı olduğumuzu qəbul edəcək və ermənilərə baskıları artıracaq. Onlardan işğal olunmuş əraziləri çıxmağı tələb edəcəklər və sözsüz ki, bu məsələ beynəlxalq məsələdir. Burada bir mütləq sülh razılaşmasından getməlidir və Azərbaycan üçün şərəfli bir sülh olmalıdır. Bir prezidentlik müddəti 5 il ona görə müəyyənləşdirilib ki, hər bir prezidentliyə iddialı şəxs ölkənin problemlərini görür, dəyərləndirir və bununla bağlı bir söz verir seçicilərə, millətə ki, mən bu 5 ildə bu problemləri həll edəcəm. Qarabağın probleminin həlli üçün iki variant var. Diplomatik variantlar, bir də hərbi variant. Bu diplomatik və hərbi qüvvələrə, imkanlara kim nəzarət edir? Ölkə başçısı.